arzu edirdik toyumuz olsun. Ömür kitabımız bircə yazılsın. Bir oğul, bizdə də qızımız olsun. Bu arzu hələ də ürəyimdədir. Sənsiz bu dünya nəyimə gərəkdir. Çox keçməz bir illik ayrılarıq biz. Ağır imtihana çəkilərik biz. Baxma başqa gözə, gözümdən gözə. İnan ki, ölmümə bu tək səbəbdir. Sənsiz bu dünya nəyimə gərəkdir. Həyatım, bir insan bu qədər sevər, onun üçün həyatda hər şey edər. İnşallah başının tacı da edər, bizim ikimizin də fikrimiz birdir. Sənsiz bu dünya nəyimə gərəkdir?